2021 ile tarixi torpaqlarımızda tarixi zəfərə imza atan xalqın nümayəndələri kimi daxil olduq. Bu qələbəni igid Azərbaycan oğulları sayəsində qazandıq. 30 illik Qarabağ savaşına 44 gündə son qoyan qüdrətli ordumuz sayəsində. Bu torpağın hər qarışı uğrunda canından keçən bütün oğullarımızla fəxr edirik. Qəhrəmanlığı ilə şəhidlik zirvəsinə ucalan General Mayor Polad Həşimov da böyük ehtiramla anırıq. Bugün paytaxt sakinləri 2-ci fəxri xiyabanda şəhidlərimizin xatirəsini yad edib. Azərbaycanın milli qəhrəmanı General Mayor Polad Həşimovun 46 yaşı tamam olur. Doğum günündə Müdafiə Nazirliyinin bir qrup zabiti, vətən müharibəsinin iştirakçıları, eləcə də milli qəhrəmanın ailə üzvləri Polad Həşimovun məzarını ziyarət etdilər. Polad Həşimov Qəbələ rayonunun Vəndam kəndində anadan olub. Sumqayıt şəhərinə köçdüyündən 28 və 34 nömrəli məktəblərdə orta təhsil alıb. Sonra Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olub və təhsil ocağını müvəffəqiyyətlə bitirib. Cənab General Mayor Polad Həşimov böyük bir sərkərdə idi, gözəl bir insan idi. Bütün ordu ona fəxr eləyirdi. Ona inanırdı, güvənirdi. Mən Polad Həşimovla döyüş yolu keçmişəm. Daşkəsəndə Ensarlı hərbi hissədə xidmət eləmişik. Dağadakı briqadada Murad'a xidmət eləmişik. Borc olaraq gəlmişəm bura, bəli, itaət eləməyə, zabit yoldaşlarına. Azad yaşamağa, gələcəkdə mənim nəvələrimin firavan yaşaması üçün canlarını qurban verən bütün şəhidlərimizin qarşısında baş əyirəm. Polad Həşimov bizim gənclərin bir çağırışçısı oldu. Millətimizin azadlığı uğrunda canını fəda verdi Polad Həşimov. Borcumuzdur gəlməyə. Nəinki bura, şəhid analarında yanına getmək lazımdır, qazilərimizi də ziyarət eləmək lazımdır. Hamını eyni şəkildə, hamını olan da ruhu şad olsun. Polad Həşimov bizim gələcəyimizdir. Hər zaman bizim yaddaşlarda qalan bir qəhrəman, milli qəhrəmandır. Ümumiyyətlə, mən fəxr edirəm ki, həqiqətən də bu Azərbaycan dövlətində yaşayıram, ölkəsində yaşayıram. Yəni, mən özümdən sonraki gənclərə də məsləhət görərdim ki, hər zaman Polad Həşimovu unutmasınlar, ümumiyyətlə, bütün şəhidlərimizi unutmasınlar. Tağım komandirliyindən general-mayor ali hərbi rütbəsinə də yüksələn Polad Həşimov, cəbhə bölgələrində xidmət edərək qarşıya qoyulmuş əmr və tapşırıqların layiqincə yerinə yetirilməsi üçün səy göstərib. Polad Həşimov 14 iyul 2020-ci ildə Ermənistan-Azərbaycan sərhəddinin Tovuz rayonu istiqamətində düşmən təxribatı batlarının qarşısını alarkən qəhrəmancasına şəhid olub. Dövlət başçısının 9 dekabr 2020-ci il tarixli sərəncamı ilə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı fəxri adına layiq görülüb. Əhməd Məmmədov, Zümrüd İbrahimova, Şəlalə Ağaşirinova, ATV Xəbər.